Taxıl sahələrində biçim prosesi davam edir. Artıq ölkə üzrə taxıl sahələrinin 3/2 hissəsində biçin yekunlaşıb. Taxıl üzrə orta məhsuldarlıq 32 sentnerə çatır. Biçinin yekununda bu rəqəmin yüksələcəyi gözlənilir. Tezrə taxıl sahələrinin yarıdan çoxunda biçim başa çatıb. Digər sahələrdə isə aktiv biçim prosesi davam edir. Bu iki məhsuldarlıq yüksək qiymətləndirilir. Xüsusilə bizim hazırda olduğumuz Bərdə rayonunda fərdi təsərrüfatlarda çox yüksək məhsuldarlıq göstəriciləri əldə olunur. Artıq biz bir neçə təsərrüfatı gəzmişik və həmin təsərrüfatlarda arpa pisini başa çatıbdır. Arpa pisinində 45 sentnerdən yuxarı məhsul götürən fermerlərimiz var ki, bu bizi sevindirir. Bu il fərdi təsərrüfatlarda hər hektardan 60 sentnerdən artıq məhsul götürülüb. Hətta bəzi sahələrdə məhsuldarlıq 80 sentnerə qədər çatıb. 30 hektar taxıl əkmişəm. Bu krom sortudur, şimşək. Şimşək sortudur. Bu yer bu hal-hazırda o piçin gedən yer 65 sentneri verir. 78 hektar arpam vardı. Başqa yerdə, başqa bölgədə icarəyə götürüb əkmişdim. Oradan da 45 sentner məhsul götürdüm. Məhsuldarlığın yüksək olması doğru toxum seçimi və aqrotexniki qulluq qaydalarına düzgün əməl edilməsi ilə yanaşı, ölkəyə yeni gətirilən müasir kombaynlardan istifadə olunması ilə əlaqələndirilir. Bu kombaynların biçin zamanı məhsul itkisini minimuma endirməklə məhsuldarlığa ciddi təsir göstərdiyi deyilir. Texniki göstəricilərinə görə 32 faiz malik ərazidə biçin apara bilir, amma məsələn Lerikdə yardımında və Şəmkinin dağlıq ərazilərindəki biçin sahələrində hətta 42 dərəcəyə qədər malikdə sərbəst biçin apara bildi. O biçin vaxtı 5%, 7%, 10% məhsulun biçin vaxtı 2-yə yetməsidir ki, bu kombaynlarda o məsələ yoxdur. Məhsulu təxminən 100%-ə yaxın dəqiqliklə yığır və bu baxımdan dağlıq ərazilərdə ki, bu il havaların isti keçməsindən də qədər artıq biz yardım rayonunda həmin kombaynlardan bu mövsüm ilk dəfə biçin aparmışıq və çox yüksək də nəticələr var. Qeyd edək ki, hazırda Azərbaycanda taxıl sahələrinin 64%-ində biçin artıq başa çatıb. Bu iki göstəricilərə görə gələn ildə istər arpa, istərsə də buğdada məhsuldarlığın yüksək olacağı proqnozlaşdırılır.